Salam eləyəm, hər vaxtınız xeyir olsun. Sizi növbəti qazimizlə tanış edirəm, qəhrəman qazimizlə. Adı Yusifdir. Bir nə qədər arasında qalır, qədim qardaşımızı ziyarət edəmək. Yusifin bu ayağında diz qapağını kəsib götürüblər. Ümumiyyətlə, bu ayaqdan kəsiblər. 7 santı ayaqdan kəsdib ortadan. Bu ayağını qaldır. Bax. Görürsünüz, gəl buradan çək. Baba, burada. 7 santı ortadan kəsilib, birləşib bu ayaq. Ayaq həmişə düz qalacaq, yəni qatdalanmayacaq. Çaban qardaşımızdır, yiğit qardaşımızdır. Abinəçinə qazilərimiz var. Mərd, qəhrəman qardaşlarımız var. Azərbaycan rahat yaşasın deyə, xalqımız rahat yaşasın deyə, bax, Abinəçinə olanlar ayaqlarından, canlarından keçirlər. Allah qazilərimizin hamısına səbir versin, can sağlığı versin. Qazilərimizin qədrini bilir. Onlar bizim, bu qazilərimizin yaşayan şəhidlərimizdir.